Məmmədəmin Rəsulzadə küçəsi, bina 139-da yaşayan sakinlər uzun müddətdir ki, su sarıdan əziyyət çəkirlər. Onlar avtovağzanın həyətindən vedrələrlə su daşımaq məcburiyyətində qalırlar. Adı çəkilən küçənin sakinləri 1964-cü ildən bəri su problemi yaşayır. Dediklərinə görə, müraciətləri əsasında aidiyyatı qurumlar müəyyən tədbirlər görsələr də, məsələ tamamilə öz həllini tapmayıb. Bu vaxta qədər binaya fasilələrlə də olsa su gəlib. Ancaq bir neçə həftədir ki, sakinlər tamamilə susuz qalıblar. Bizim problemimiz çoxdur. Ancaq su problemi onlardan ən vacibidir, ən zərurisidir. İki həftədir ki, heç bir damcım şəxsən mənim evimə su qalxmır. 76 yaşım var. Əlimdə ağaç düşürəm, ay bala, sən Allah, ay cavan. Bu sürəm görə hansı cavan buradan gedir, ona yaltaqlanır, mənə bir vedrə su versin. Mənim təhlibim budur ki, yuxarıdan başa kranlar paylansın su, borular. Cəmaatı da həmişə eyni qərəldəsim ki. Məsələdə cavabdeh qurum olan Şəki Su Kanal Törəmə Səhmdar Cəmiyyətinin isə öz səbəbləri var. Adı çəkilən qurumdan verilən məlumata əsasən, şəhərin bəzi ərazilərində, eləcə də həmin küçənin sakinləri su pulunu ödəmirlər. Rəsulzadə küçəsində su borcun ödənməməsi səbəbindən kəsilib. Borc ödənəcəyi təqdirdə əhali su ilə təmin olunacaq. Binanın su borularına gəlincə, onların da təmiri yaxın vaxtlarda həyata keçiriləcək. Lakin demək olar ki, şəhərin əksər ərazilərində aktual problemə çevrilən su boruları və kanalizasiya sisteminin yenilənməsi işlərinə başlanılsa da, mərhələli aparılan bu işlər hələlik öz həllini tam olaraq tapmayıb. Şəhərin su kanalizasiya sisteminin yenidən qurulması üzrə 3-cü mərhələ iyul ayında start götürəcək. Bir sözlə, görünən odur ki, sakinlər hələlik gözləmək məcburiyyətindədirlər. Dözmək olar, təki nəticə yaxşı olsun.